Sumqayıt şəhərində 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı münasibətilə möhtəşəm ümumşəhər bayram tədbiri təşkil olunub. Yüksək təşkilatçılıq səviyyəsində keçirilən tədbir Sumqayıt şəhər İcra Hakimiyyətinin bu əlamətdar günlərə verdiyi xüsusi önəmi bir daha nümayiş etdirib. Bayram tədbirində Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər, idarə müəssisə və təşkilatların və şəhər ictimaiyyətinin nümayəndələri iştirak edib. Tədbirdə çıxış edən şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bütün Sumqayıtları və tədbir iştirakçılarını Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı münasibətilə səmimi qəlbdən təbrik edib. Onlara möhkəm can sağlığı, firavan həyat və yeni nailiyyətlər arzulayıb. Zakir Fərəcov çıxışında 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Gününün tarixi əhəmiyyətindən geniş bəhs edərək bildirib ki, bu gün dünyanın müxtəlif ölkələrində yaşayan milyonlarla azərbaycanlını bir amal, bir ideya ətrafında birləşdirən milli birlik və həmrəylik bayramıdır. Qeyd olunub ki, 31 dekabr tarixinin bayram kimi təsis edilməsi ilə bağlı qərar 1991-ci il dekabrın 16-sında ümummilli lider Heydər Əliyev tərəfindən verilib və bu qərar Azərbaycan xalqının milli şüurunun formalaşmasında mühüm rol oynayıb. Şəhər rəhbəri vurğulayıb ki, Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu dövlətçilik və həmrəylik siyasəti bu gün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Prezident İlham Əliyevin rəhbərliyi ilə dünya azərbaycanlılarının birliyinin möhkəmləndirilməsi istiqamətində ardıcıl və prinsipial addımlar atılır. Bu siyasət həm ölkə daxilində, həm də beynəlxalq müstəvidə yüksək qiymətləndirilir. Zakir Fərəcov bildirib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda davamlı sosial-iqtisadi inkişaf təmin olunub və 2025-ci il Sumqayıt şəhəri üçün də uğurlu illərdən biri olub. O, ötən il ərzində şəhərdə həyata keçirilən geniş miqyaslı layihələr, infrastruktur yenilikləri, sosial obyektlərin tikintisi və abadlıq işləri barədə ətraflı məlumat verib. Qeyd olunub ki, 76 yaşlı Sumqayıt bu gün Azərbaycanın müasir şəhər nümunəsinə çevrilib. Son illər icra olunan uğurlu layihələr şəhərin simasını tamamilə dəyişib. Müasir yollar, abad məhəllələr, yeni parklar və istirahət məkanları Sumqayıtın gündən-günə daha da gözəlləşdiyini göstərir. Tədbir çərçivəsində şəhərin sosial-iqtisadi həyatında, ictimai və mədəni sahələrdə səmərəli fəaliyyəti ilə fərqlənən bir qrup şəxs Sumqayıt şəhər İcra Hakimiyyətinin fəxri fərmanları ilə təltif olunub. Bayram tədbiri zəngin konsert proqramı ilə davam edib. Respublikanın tanınmış incəsənət nümayəndələri, sevilən müğənnilər və yaradıcı kollektivlər səhnədə biri-birindən rəngarəng musiqi nömrələri ilə çıxış ediblər. Azərbaycan və dünya musiqisinin ən gözəl nümunələri səsləndirilib. Sumqayıtların yeni ilini təbrik edirəm. Ötən il bizim üçün çox əlamətdar oldu. Bizim Qarabağa, mənim doğma vətənim Laçına qayıdış proqramı çox ciddi şəkildə davam etdi. Düşünürəm ki, növbəti ildə də bu uğurlu fəaliyyət həm Respublika Prezidenti cənab İlham Əliyevin yeritdiyi çox gözəl siyasət nəticəsində davam edəcək. Yeni ildə hər kəsə can sağlığı, uğurlar və xoşbəxt həyat arzulayıram. Milli Həmrəylik günümüz və yeni ilimiz gəlir. Mən Həmrəylik günü və yeni il münasibəti ilə dünya azərbaycanlılarını təbrik edirəm. Onların hər birinə möhkəm can sağlığı arzulayıram. Həmrəyliyimiz mübarək olsun. Birliyimiz bizi neçə-neçə zirvələrə aparsın inşallah. Qarşıdan gələn Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibəti ilə təbrik edirik. Təşəkkür edirik. Nə gözəl məclis təşkil ediblər bu gün Sumqayıt şəhərində. Şəmistan Fikrətli, Elbrus İsmailov. Bu gün informasiya proqramı üçün.